Salyanın şorsulu kəndində bala, sənin xatirənə abidə saldıq. Heç kəsin dəstəyi olmadı bizə. Bu böyük işdə də biz tənha qaldıq. Yenə də dönmədik amalımızdan. Abidə önündə park da yaratdıq. Baxıb abidənə yaraşan parka, biz də təsəllini onlardan aldıq. Ay mənim qəlbimin sızlayan teli, əvəzim, həsrətin göynədir məni. Kəş bircə fürsətim olaydı bala, kəş yenə mən görə biləydim səni. Bilirəm, bilirəm ay oğul, illər keçsə də bu parka gələnlər tanıyacaqdır. Bir gün bu dünyada olmasaq belə, adın ürəklərdə yaşayacaqdır. Bir gün bu dünyada olmasaq belə, adın ürəklərdə yaşayacaqdır.